Astarada iki avtomobilin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Oxazın bölgə müxbiri xəbər verir ki, qəza Astara rayonunun Təngərüd kəndində qeydə alınıb. Mercedes markalı mini avtomobilinin 25 yaşlı sürücüsü Təngərüd kənd sakini Əskərov Əhməd Sabutay oğlunu yola qəfil çıxan malqara çaşdırıb və nəticədə qohumu 54 yaşlı Əskərov Arzu Əlislam oğlunun idarə etdiyi Ford Transit avtomobili ilə toqquşub. Hadisə zamanı yaralanan 3 nəfər Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onlardan Mercedesin sürücüsü və sərnişini reanimasiya, Fordun sərnişini 47 yaşlı Allahverdiyeva Kəmalə Şair qızı isə travmatologiya şöbələrinə yerləşdirilib. Mercedesdə olan 26 yaşlı sərnişin Əskərov Ramiz Pərvizoğlu kəllə beyin travması diaqnozu ilə daha ağır yaralandığı üçün paytaxtdan həkim briqadası çağırılıb. Faktla bağlı araşdırma aparılır.